Şəkinin Cumakənd kəndində kənd təsərrüfatı ilə məşğul olan sakinlərə güzəştli şərtlərlə gübrə satılıb. Sentyabr ayından etibarən rayon mərkəzindən uzaq məsafədə yerləşən kəndlərdə agrolizing tərəfindən mövsümi mineral gübrələrin güzəştli şərtlərlə səyyar satışı davam edir. Sentyabr ayının 10-undan noyabrın 8-inə dək davam edən səyyar gübrə satışı zamanı Şəki Zaqatala bölgəsindən 72 kənd üzrə ümumilikdə 888 vətəndaş 70% güzəştlə mineral gübrə əldə edib. Şəkinin Cumakənd kəndində növbəti səyyar satışda sakinlər təsərrüfatları üçün lazımi gübrəni əldə ediblər. Təşəkkür edirik dövlətimizin başçısına ona görə ki, bizim kənd təsərrüfatı ilə əlaqədar olaraq gübrəmizi asanlaşdırıblar. Əhalimiz də bu vəziyyətdən həddindən artıq razıdır. Çünki bir yerində getib cəmaatımıza çatdırılır. Səyyar satışlar zamanı Şəkinin Cumakənd, Aşağı Göynük və Qudula kəndlərində 57 vətəndaşa 36 tona yaxın mineral gübrə satılıb. Adı çəkilən kəndlərdə əsasən taxılçılıqla məşğul olurlar. Gübrəni də səntli qiymətə alırıq. Heç bir narazılığımız yoxdur. Güzəştli qiymətlərlə səyyar gübrə satışı qaydalarına gəldikdə vətəndaşlar tələb olunan sənədləri təqdim etməklə 70% güzəştdən yararlanaraq mineral gübrəni əldə edə bilirlər. Satış zamanı səyyar bank terminalları da fəaliyyət göstərir ki, ödənişlər üçün vətəndaşların banklara müraciət etməsinə ehtiyac qalmır. Nərgizə Rəsulqızı, İlkin Piranov, Space Şəki. İki fəhlənin mübahisəsi qanla bitdi. Ermənistan əhalisi ölkəni niyə tərk edir?